İlk öncə belə bir tədbirin olması çox Azərbaycan üçün, həm eyni zamanda təhsil sahəsində çalışanlar üçün çox dəyərli bir məqamdır. Və eyni zamanda burada çox dəyərli spikerlər çıxış elədi bu günləri. Ayrı-ayrı əslində onları dinlədikdə çox böyük bir şeylər bugün gün sonu üçün götürəcəyimiz vacib məqamlar var. Burada eyni zamanda əslində bu tədbirin önəmli tərəfini hiss elədiyim məqamlar oradadır ki, burada ideyalar canlandırmaq və bunun bir sonraki etapında da istifadə edə bilmək, təhsil müəssisəmizi daha yaxşı necə idarə edə bilərik, tələbəyə daha yaxşı necə toxuna bilərik, necə daha yaxşı yaxınlaşa bilərik. O barəsində müzakirə aparıldı eyni zamanda. Biraz da süni intellektin, əslində süni intellektin heç kim göz ardı edə bilməyəcəyi bir hala gəldiyini və önümüzdəki illəri daha yaxşı öngörə bilmək üçün biraz daha təhsilimizin içərisində istifadə etməli olduğumuz məqamlardan söhbətləşdik. Təəssüratım çox yaxşıdır, çox yaxşı bir təəssüratla ayrılıram. Təşəkkür edirəm.